Rusiyada fəaliyyət göstərən və mütəmadi şəkildə Azərbaycanın əleyhinə yönəlmiş qərəzli və ermənipərəst mövqe ilə seçilən Regnum İnformasiya Agentliyinin baş redaktoru Modest Skalerov Ateşkəsin 25 illiyinə həsr edilmiş Dağlıq Qarabağ layiqli dövlət mövcudluğu adlı qərəzli material dərc edib. Sözü gedən fikirlərə dair Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması beyanat yayıb. Yersiz və populist argumentlər irəli sürən və öz fikirlərinə dırnaq arasında ləyaqətli yaşam tezisləri ilə məsum donu geyindirməyə çalışan Kolerov əslində Ermənistanın təcavüzkar siyasətinə bəraət qazandırmağa cəhd edir. Onun bu cəhdləri əslində münaqişə haqqında məlumatı olmayan oxucunu aldatmağa yönəlmişdir. Biz bir daha Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin erməni icmasına səslənir və səsimizə səs verməyə çağırırıq. Zaman göstərdi ki, keçən 30 il Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin erməni icmasına problemlər, iqtisadi durğunluq, ləyaqətli insan yaşayışından məhrum olmaq və fəlakətdən başqa heç nə bəxş etmədi.